Bu il Ramazan ayı istaya təsadüf edir. Bu mübarək ayda oruç tutmaq istəyənlərin heç də hamısının sağlıq durumu buna imkan vermir. Ona görə də oruçluqdan sonra xəstəxanalara xroniki xəstəlikləri ağırlaşanlar çox müraciət edir. Təcili yardım isə gecə vəziyyəti ağırlaşan xəstələrin çağırışına gedir. Medisin ağız Ramazan barədə ən vacib tövsiyələri təqdim edir. Hansı xəstələrə oruç tutmaq olmaz? Aşağı təzyiq və yuxarı təzyiqi olanlar. Qan azlığı, anemiyası olanlar. Birinci tip diabetli xəstələr. Mədə bağırsaq xorası olanlar, qastrit, 12 barmaq bağırsaq xorasından əziyyət çəkənlər. Ürəyin və beynin işəmik xəstəliyi olanlar. Nə vaxtsa infarkt və insult keçirmiş şəxslər. Onkoloji xəstələr. Mədə bağırsaq qanaması olanlar. Kolit, kron xəstələri. Hamilə və süd verən qadınlar. Zob xəstələri. Bəs hansı xəstəliklərdə ac qalmaq faydalıdır? Diabet, hepatit və mədəaltı vəz xəstəliyi olanlar barədə fikirlər haçalanır. Bir qrup həkim şəkəri insulinlə bərpa edən, səhər və axşam insulindən istifadə edən diabet xəstələrinə orucu məqbul sayır. Çünki pəhriz, müəyyən qidalardan uzaq qalmaq bu xəstələrə vacibdir. Hepatit xəstəliyi olanların da qara ciyəri aclıq və dinclikdən fayda görəcək. Mədəaltı vəzi də bərpa olmaq üçün ac qalmanı sevir. Bəzi xəstəlikləri yüngül formada olan, dərman qəbul etməyən insanlar qidaları elə seçməlidirlər ki, gün boyu fəsadını yaşamasınlar. Məsələn, yüksək təzyiqi olanlar şəkər, şirniyyat, duz, yağlı yeməklər yeməsə, təzyiqi aşağı olanlar isə əksinə, təzyiqi qaldıran qəhvə, şokolad, şirniyyat, tumlu yeməklər yesə, gün boyu özlərini normal hiss edəcək. Oruçluq əsasən aşırı pilənmədən əziyyət çəkənlər üçün faydalıdır. Eləcə də sinir, əsab pozğunluğu, nevrozlar, xroniki yorğunluq, müəyyən göz xəstəlikləri üçün oruç tutmaq faydalıdır. Yaxşı olar ki, oruç tutmazdan öncə səhhətinizlə bağlı şübhəniz varsa, kiçik bir tibbi müayinədən keçib həkim tövsiyəsi ilə Ramazana başlayasınız. O ki, qaldı ən vacib məqam olan imsak və iftar yeməklərinə. Medisin ağız tövsiyə edir ki, səhərlər bol maye, su, pendir, kərəyağı, tərəvəzlər, suda bişmiş ət, balıq, yumurta, çörək, lavaş, xurma, meyvələrdən isə banan yeyilsin. Dərman qəbul edən şəxslər səhər ac qarına içib, sonra yemək yeyə bilərlər. Axşam iftarda isə dəbdəbəli, bol çeşidli süfrə açıb mədəni doldurmağa gərək yoxdur. Əksinə, iftarda çox az qida qəbul olunmalıdır. Şirniyyatlar və meyvələr iftarda yeməkdən 1 saat sonra qəbul edilə bilər. Axşam yatanda bir stəkan qatıq üçün ki, səhərə kimi həzm prosesinə kömək etsin. Bütün ət yeməkləri yüngül, yanında tərəvəzli olmalıdır. Yağlı düyə əvəzinə bulğur, qarabaşaq yeyin. Həm sahurda, həm də iftarda müxtəlif şorbalar içilməlidir. İçmək üçün adi su, şəkərsiz meyvə kompotları, ayran içilməlidir. Oruçluqda soyuq, buzlu və qazlı içkilər içmək olmaz.